Məlum olduğu kimi sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 29 avqust tarixli 973 nömrəli fərmanında dəyişiklik edilməsi barədə 15 aprel 2019-cu il tarixli 640 nömrəli fərmana əsasən əlillik ümumi xəstəliyi, hərbi xidmət dövründə xəstələnmə, əmək zədəsi və peşə xəstəliyi, hərbi əməliyyatlar keçirilən zonada olmaqla əlaqədar Çernobıl AES-də qəzanın ləğvi ilə əlaqədar Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar və 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar, Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə əlaqədar və ya hərbi xidmət vəzifələrini yerinə yetirməklə əlaqədar səbəbindən baş verdikdə 2019-cu ilin aprelin 1-dən. 1-ci qrup əlilləri 150 manat, 2-ci qrup əlilləri 130 manat, 3-cü qrup əlilləri isə 110 manat müavinət ödənilir. Həmin müavinət alan şəxsləri maraqlandıran ən əsas sual artımından sonra hansı məbləğdə müavinət alacaqlarıdır? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimovun açıqlamasına görə pensiya və sosial müavinətlərin məbləğində 20% ilə 40% arasında artım olacaq. Bunu nəzərə alaraq deyə bilərik ki, 110 manat müavinət alan şəxsin pensiyası 132 manatla 154 manat arasında, 130 manat müavinət alan şəxsin pensiyası 156 manatla 182 manat 150 manat alanların müavinəti isə artaraq 180 manatla 210 manat arasında dəyişəcək. Prezident İlham Əliyev doktorantlara ali təhsil, orta ixtisas və peşə təhsili müəssisələrində, həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının magistratura səviyyəsində təhsil alan tələbələrə təqaüdlərin verilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 14 fevral tarixli 961 nömrəli sərəncamında dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərar alıram. Bir doktorantlara ali təhsil, orta ixtisas və peşə təhsili müəssisələrində, həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının magistratura səviyyəsində təhsil alan tələbələrə təqaüdlərin verilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 14 fevral tarixli 961 nömrəli sərəncamında aşağıdakı dəyişikliklər edilsin. 1.1. 1.4-cü bənd aşağıdakı redaksiyada verilsin. 1.4. Peşə təhsili müəssisələrində akademik göstəriciləri 5 olan tələbələri 75 manat, akademik göstəriciləri 4 və 5 olan tələbələri 60 manat, akademik göstəriciləri 3-5 olan tələbələri 50 manat. 1.2. İkincisi aşağıdakı redaksiyada verilsin. 2. Dövlət sifarişi dövlət hesabına və ödənişli əsaslarla təhsil almalarının aslı olmayaraq dövlət büdcəsinin vəsait hesabına təqaüdlər Azərbaycan Respublikasının ali təhsil və orta ixtisas təhsili müəssisələrində həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının magistratura səviyyəsində əyani təhsil alan tələbələrə ümumi orta müvəffəqiyyət göstəricisi nəzərə alınmaqla fənlər üzrə akademik nailiyyətlərinə görə peşə təhsili müəssisələrində əyani təhsil alan tələbələrə isə aralıq qiymətləndirmə nəticələrinə görə bu sərəncamın 1.2-1.4 4-cü bəndləri ilə müəyyən edilmiş məbləğlərdə ödənilsin. 1.3. 3-cü hissədə və 1.4-cü bəndləri sözləri bəndi sözü ilə əvəz edilsin və həmin hissədən və peşə təhsili müəssisələrinin tələbələrinə sözləri çıxarılsın. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll edir. Bakıda və Abşeron yarımadasında sabah arabir yağış yağacağı gözlənilir. Publika Azər Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən güclü şimal-qərb küləyi axşam mülayimləşəcək. Havanın temperaturu gecə 6-8 dərəcə isti, gündüz 8-10 dərəcə isti, Bakıda gecə 6-8 dərəcə isti, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 775 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclü olacaq. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 9-13 dərəcə isti, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 2-6 dərəcə isti olacaq. Türkiyə qoşunlarının Azərbaycanda qalma müddətinin daha bir il uzadılması haqqında Prezident Rəcəb Tayyip Ərdoğanın göndərdiyi qanun layihəsi Böyük Millət Məclisinin plenar iclasında qəbul edilib. Publika az xəbər verir ki, bu barədə TRT Haber məlumat yayıb.
Bildirilib ki, Mehmetçi Qarabağda barışığı, sülhə və əminamanlığa nəzarət etmək üçün daha bir il öz missiyasını davam etdirəcək. Prezident Rəcəb Tayyip Erdoğanın imzalası ilə göndərilən qərarda Azərbaycana verilən güclü dəstək bir daha vurğulanıb. Türkiyənin regionda sülhü və sabitliyi qorunub möhkəmləndirmək üçün mühüm cəhdlər göstərdiyi bildirilib. Qeyd edilib ki, Türkiyənin Rusiya ilə yaratdığı birgə monitoring mərkəzinin fəaliyyəti uğurla davam edir. Bu regionun təhlükəsizliyinə və tərəflər arasında etimadın möhkəmlənməsinə köməkdir. Xatırladaq ki, hazırda Türk istehkamçıları da bu ərazidə minaların axtarışı və təmizlənməsini davam etdirirlər. Qaragöl istiqamətində sərhədi pozan 60 erməni hərbçisi mühasirəyə alınıb, bugün səhər saatlarında Rusiya tərəfinin xahişindən sonra geri qayıtmalarına şərait yaradılıb. Müdafiə Nazirliyi xəbərdarlıq edir ki, bu hallar təkrarlanacaqsa, daha sərt addımlar atılacaq. Bu da təxribat İrəvanın sərhəd planını da aydınlaşdırır. Bir, yeni mövqelər əldə etmək. İki, sərhədin delimitasiyası məsələsində əlini gücləndirmək. Paşinyan Moskvanın bu həftə nəzərdə tutulan üç tərəfli görüşündən imtina etdi. Səbəb açıqlanmasa da, böyük ehtimalla masada sərhədin delimitasiya demarkasiya prosesinin başlanması ilə bağlı razılıq tələbinin olmasıdır. Nikol anlayır ki, Putinə qarşı çıxa bilməyəcək və Moskvanın qurduğu masaya gələcək. Görüşə razılaşmamışdan öncə Qaragöl istiqamətində yeni mövqelər əldə etmək Azərbaycan mövqelərini mühasirəyə almaq və masaya güclü əyləşmək istəyir. Və buna nail olsaydılar, Bakı orduları qarşılıqlı olaraq geri çəkək tələbini irəli sürəcəkdilər. Lakin erməni hərbçiləri ova gedərkən ovlanıblar. İşğaldan azad edilmiş ərazilərə vətəndaşlarımızın qayıtması imkanları və s. ilə bağlı layihələr və dövlət proqramı hazırlanıb. Publika az xəbər verir ki, bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında gələn ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsində çıxışı zamanı deyib. Həmin ərazilərdə biz torpaq islahatlarını dəyişik edə bilərik, ya yox qərar yoxdur. İşçi müzakirələr Prezident Administrasiyasının da iştirakı ilə həyata keçirilir. Bununla bağlı yekun rəy odur ki, dəyişikliklər olmalıdır. İkinci məsələ isə burada iqtisadi fəallıqla sosial siyasət arasında düzgün balansın tapılması ilə bağlıdır. Burada problemin böyük hissəsi ondan ibarətdir ki, mülkiyyət sənədləri və olmayan sənədlərin müəyyənləşməsi məsələsi də var. Bu problem bugün diqqət mərkəzindədir, deyə nazir vurğulayıb. Paşinyan üç tərəfli görüşün planlaşdırılmadığını dedi, ardınca Müdafiə Naziri Arşaq Karapetyan Qarabağa qanunsuz səfər etdi, Peskov bir neçə gün öncə görüşlə bağlı fikirlərinin əksini səsləndirdi. Nə baş verir, yaxud proseslər yenidə məcrasından çıxırmı? Bu həftə Əliyev, Putin və Paşinyanın videokonferans formatından görüşü gözlənilirdi. Paşinyan Peskovun bununla bağlı açıqlamasına 9 noyabrda görüş keçirilməyəcək cavabını verdi. Nikol görüşü yox görüşün 9 noyabrda keçiriləcəyini təqzib edirdi və bu 8 noyabrda miting keçirən müxalifətə argument verməmək kimi görünürdü. Lakin Peskovun bugün verdiyi açıqlama Ermənistanın ümumiyyətlə görüşdən yayındığını deməyə əsas verir. Kremlin sözçüsü deyib ki, üç tərəfli görüşün tarixi hələ müəyyən edilməyib, hazırda konkret anlayış yoxdur. Peskovun əvvəlki açıqlamasına korrekt etməsi o deməkdir ki, görüş gündəmdədir, lakin Ermənistan razılaşmır. Üç tərəfli görüşün iki gündəmi var. Kommunikasiyanın açılması və sərhədin delimitasiyası məsələsinin müzakirə edilməsi. Mümkündür ki, kommunikasiyaların açılması qrafiki təsdiq edilsin və sərhədin delimitasiyasının hansı xəritələrə əsasən aparılması razılaşdırılsın. İrəvan kommunikasiyanın açılmasına qarşı deyil, Paşinyan sonuncu müsahibəsində də bunu təsdiq etdi. Razılaşdırılmayan məsələ sərhədlə bağlıdır və istisna deyil ki, problem hansı ilin xəritəsinin əsas götürülməsi üzərində yaranır. Üç tərəfli görüşə razılaşmayan Paşinyanın müdafiə nazirini Qarabağa göndərməsi də İrəvanın istəyinə nail olmaq üçün etdiyi gediş hesab oluna bilər və burada iki məqsəd var. Birincisi, Rusiyanın vasitəçiliyi ilə əldə olunan mövcud stabilliyi pozur. Bununla üç tərəfli masada maraqlarının təmin edilməsi üçün Moskvaya mesaj verir. İkincisi, Qarabağda separatçı terrorçu rejimin qondarma müqəddəratını aktual olaraq saxlayır. Paşinyan sərhəd kommunikasiya və Qarabağ mövzusunun bir-birindən ayrı məsələ olduğunu açıqladı və sərhəd kommunikasiya məsələsinin əsas gündəm olduğu vaxt Qarabağ iddiasını da ayrı istiqamət kimi aktuallaşdırır.
Paşinyanın bu gedişləri ABŞ dövlət katibinin köməkçisi Erik Olsonun regiona səfəri fonunda etməsi də təsadüfi deyil. İrəvan Vaşinqtonun bölgəyə müdaxil istəklərinin həm Qarabağ məsələsi üçün istifadə etməyə, həm də Moskvanın qurduğu masada əlini gücləndirməyə cəhd edir. Burada Karapetyanın Qarabağa səfərini Azərbaycan Müdafiə Nazirliyinin cavabı diqqət çəkir. Azərbaycanın hərbi rəhbərliyi iki xəbərdarlıq edir. Bir müharibədə məhv edilmiş erməni generallarının aqibətini xatırlatmaqla Karapetyana Qarabağda həyatının təhlükəsizlikdə olmadığını deyir. İki antiterror əməliyyatının keçirilə biləcəyini mesajını verir. Ermənistan Müdafiə Nazirinin səfəri ən azı məcbur etmə əməliyyatını zəruri edir. Çünki İrəvan bununla təsdiq edir ki, 10 noyabr razılaşmasının 4-cü bəndinin erməni qoşunlarının çıxarılmasını icra etmək niyyətində deyil, Qarabağda Rus sülh məramlılarının dayandığı mövqelərlə yanaşır. Erməni terrorçuların da mövcud olduğu postlar var və bu postlarda hətta davamlı mühəndislik işləri həyata keçirilir. Karapetyan həmin postlardakı mühəndislik işləri ilə tanış olub Karapetyanın sülhün ən vacib təminatçısı ordunun döyüş qabiliyyəti də açıqlaması da Qarabağdakı erməni terrorçuların təxribatlara davam edəcəyini deməyə əsas verir. Baş verənlər Azərbaycan sərhədləri daxilində və sərhəddə yeni təxribatlar, yeni gərginlik vəd edir. Kəlbəcər istiqamətində törədilən təxribat da bunu təsdiqləyir. Bu deməkdir ki, Ermənistan delimitasiya prosesinə mani olmaq və ən azı prosesdə öz maraqlarını təmin etmək üçün həm sərhəddə, həm də Qarabağda yeni gərginlik yaratmaq niyyətindədir. Noyabr 2021-ci il tarixində UNESCO-nun baş konfransında iştirak məqsədi ilə Parisə səfəri çərçivəsində Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramovun ATƏT-in Minsk qrupunun həmsədirləri ABŞ-dan Andrew Schaffer, Fransadan Brice Rökuy və Rusiyadan Igor Khavayev ilə habelə həmsədirlərin iştirakı ilə Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan ilə görüşlər olub. Publikas xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi məlumat yayıb. Görüşlərdə həmçinin ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kasçik iştirak edib. Görüşlərdə bölgədə yaranmış yeni reallıqları nəzərə alaraq Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Nazir Ceyhun Bayramov Azərbaycanın münaqişə sonrası vəziyyətlə bağlı mövqeyini qarşı tərəfin diqqətinə çatdırıb. Noyabr atəşkəs bəyanatının imzalandığı gün yeni üç tərəfli görüşün keçiriləcəyi ilə bağlı məlumatlar istər erməni istərsə də Azərbaycan mətbuatında yayılsa da təəssüf ki, ortada real nəticə yoxdur. Kremlin sözçüsü Dmitri Peskovun Rusiya və Azərbaycan prezidentləri habelə Ermənistan baş nazirinin görüş haqqında anons versə də sonradan bunu təkzib edib. Bununla da görüşün niyə baş tutmaması ilə əlaqədar çoxsaylı suallar yaranıb. Yeni Sabah aza danışan politoloq Nadir Şərifli qeyd edib ki, buna səbəb tərəflərin müəyyən məsələlərdə razılığa gəlməməsidir. Konkret nüanslar nədir bilmirik və bunu hər iki tərəfdə fəaliyyət göstərən işçi qrupu bilir, onlar bu işlə məşğuldur. Aydındır ki, tərəflər razılığa gələ bilmirlər. Azərbaycan və Ermənistan tərəfinin istəkləri müxtəlifdir. Bəzən bir məqamı yaddan çıxardırıb. Rusiyanın da bölgədə və danışıqlarda öz maraqları var. Görünür ki, Rusiyanın maraqları 100%-lik təmin olunmayıb. Rusiya ilkin mərhələdə bəzi rəylərə görə qalib tərəf oldu. Təbii olaraq Azərbaycan öz ərazilərini geri qaytardı, amma eyni zamanda Rusiya uzun müddət həsrət qaldığı Azərbaycan ərazilərini qoşunlarını yeridə bildi. Azərbaycan da müəyyən dərəcədə qazandı və 100%-lik ərazi bütövlüyünü təmin edə bilmədi. Amma çox böyük üstünlük əldə etdi. Politoloqun sözlərinə görə Ermənistan və Azərbaycan arasında müəyyən danışıqlar getməlidir ki, ən azı üç tərəfli razılaşmanın müddəaları tam olaraq yerinə yetirilsin. Bugünə qədər üç tərəfli müqavilədən çıxan müddəaları yerinə yetirən əsas tərəf Azərbaycandır. Laçın dəhlizini boşaldıb Rus sülh məramlılarının əraziyə nəzarət etmələrini təmin etdik. Bunun müqabilində biz Zəngəzur dəhlizini əldə etməliydik. Deyirlər ki, baş nazir müavinləri səviyyəsində müzakirələr aparılır, amma qarşı tərəfdən atılan real addımları görmürük. Ekspert vurğulayıb ki, delimitasiya və demarkasiya ilə bağlı çox ciddi problemlər var. Bununla bağlı Qarabağdan erməni qoşunlarının çıxarılması ilə bağlı problemlər də özünü qoruyub saxlamaqdadır. Güman edirəm, Azərbaycan tərəfi bu məsələləri qaldırır, konkret zəmanət və müddətin qoyulmasına atılacaq addımlarla bağlı hesabat istəyir. Ermənistan tərəfi də bunu həyata keçirməmək üçün yəqin ki, ortaya müəyyən əksdəlillər qoyub. Ona görə də Azərbaycanın tələbləri daha da... Hərbi qulluqçuların maaşlarının artırılması nəzərdə tutulub.
Bunu Maliyyə Naziri Samir Şərifov noyabrın 11-də Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu, Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə, İnsan Hüquqları, Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitələrinin və İntizam Komissiyasının birgə iclasında gələn ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi zamanı deyib. Bununla bağlı dövlət büdcəsində müəyyən artımlar var. Hesab edirəm ki, əhəmiyyətli artımlar olacaq, nazir bildirib. Nazir həmçinin bildirib ki, dövlət başçısının tapşırığı əsasında əmək haqlarının artırılması ilə bağlı təkliflər hazırlanıb. Hesab edirəm ki, bu artımlar hüquq mühafizə orqanlarında çalışanlara da aid ediləcək. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1774 yeni yoluxma faktı qeydə alınıb, 2365 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan publika aza verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələrin müsbət çıxmış 30 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 554.096 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 516.013 nəfər müalicə olunaraq sağalıb. 7.372 nəfər vəfat edib, aktiv xəstə sayı 30.711 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 11.350 ötən müddət ərzində isə ümumilikdə 5.321.217 test aparılıb.